Rusiyanın Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova regionda cərəyan edən son proseslər barədə açıqlamalar verib. Bugün keçirdiyi ilin son brifingində Ermənistan-Azərbaycan və Ermənistan-Türkiyə münasibətlərinə toxunan diplomat Rusiyanın münasibətlərin tənzimlənməsində vacib rol oynadığını bildirib. Rusiya Bakı ilə İrəvan arasında münasibətlərin normallaşmasına fəal şəkildə kömək eləyir. Rusiyanın Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova ilin yekunlarına dair təşkil olunan son brifingdə belə açıqlama ilə çıxış edib. Onun sözlərinə görə Moskva Ermənistanla Azərbaycan arasında bütün sahələr üzrə məsələlərin həllində maraqlıdır. Rusiya Ermənistan-Azərbaycan sərhədlərinin delimitasiyası və demarkasiyası üzrə iki tərəfli komissiyanın yaradılması daxil olmaqla Cənubi Qafqazda iqtisadi və nəqliyyat əlaqələrinin açılması kimi məqsədlərin həyata keçirilməsində fəal olub deyə Zaxarova qeyd edib. Azərbaycan və Ermənistanın ictimaiyyət nümayəndələrinin görüşünə də toxunan Xarici İşlər Nazirliyinin rəsmisi Rusiyanın həmişə bu cür təmasları dəstəklədiyini vurğulayıb. Güman edirik ki, görüş iki ölkənin ictimaiyyət nümayəndələrinin dediyi kimi öz məqsədinə çatıb. Görüşdə həssas humanitar mövzularda, o cümlədən saxlanılanların qaytarılması, Ermənistanın minalanmış ərazilərin xəritələrinin təhvil verilməsi kimi mövzularda konstruktiv dialoq əhval ruhiyyəsi hökm sürüb. Biz predmet razılaşmaları gətirib çıxaran və bir sıra istiqamətlərdə irəliləmək üçün uyğun mühit yaradan birləşdirici gündəliyi çox aktual hesab edirik. Ona görə də bu cür təmasları gələcəkdə müntəzəm şəkildə, o cümlədən Azərbaycanda və Ermənistanda təşkil etməyə ümid edirik. Zaxarova Ermənistanın baş naziri Nikol Paşinyanın rəsmi İrəvanın azərbaycanlı məcburi köçkünlərin Qarabağın dağlıq hissəsinə qayıtması prosesinə dəstək barədə bəyanatına da münasibət bildirib. Diplomat ona ünvanlanmış suala cavab olaraq 9-10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatı xatırladıb və qeyd edib ki, bu üç ölkə liderinin imzaladığı bəyanatda öz əksini tapıb. 7-ci punkt. Bəyanatın 7-ci bəndindən birbaşa istat. Məcburi köçkünlər və qaçqınlar Birləşmiş Millətlər Təşkilatının qaçqınlar üzrə Ali Komissarlığı İdarəsinin nəzarəti altında Dağlıq Qarabağ ərazisinə və ona bitişik ərazilərə qayıdırlar. Buna əlavə edəcək bir şey yoxdur. Zaxarova Ankara-İrəvan münasibətlərinə də toxunub və qeyd edib ki, münasibətlərin normallaşması regionda ümumi vəziyyətin sağlamlaşmasına xidmət edə bilər. Onun sözlərinə görə, Rusiya tərəfdən Ermənistanla Türkiyə arasında münasibətlərin normallaşması üçün az iş görülməyib. Bu məqsədlə tərəflərin xüsusi nümayəndələr təyin etməsi münasibətlərin normallaşdırılması niyyəti baxımından məntiqli və ağıllı addımdır. Rusiya dəfələrlə vasitəçilik səyləri göstərməyə, bu tənzimləmədə rol oynamağa hazır olduğunu, istənilən şəkildə təmasın təşkil olunmasında vasitəçiliyin mümkünlüyünü vurğulayıb. Rusiyanın xiriyyə rəsmisi əlavə edib ki, Moskva bütün dünyada münaqişələrin bitməsində və sülh və sabitliyin bərqərar olmasında maraqlıdır və bunun üçün mümkün vasitəçilik təkliflərini eləyir. Bəxtiyar Fətullayev, Nigar Əhmədova, ATV Xəbər.